Yolumuz Zəncilanadır. Məqsədimiz 1-ci Qarabağ müharibəsi ərəfəsində torpaqların müdafiəsi uğrunda canını fəda edən Nadir İsmailovun məzarını ziyarət etməkdir. Atası şəhid olanda Günay xanımın cəmi 3 yaşı olub. 29 ildən sonra ilk dəfə bizimlə bircə atasının məzarını ziyarət edəcək. Mən İsmailova Günel Nadir qızı. Atam İsmailov Nadir 1993-cü ildə 1-ci Qarabağ müharibəsində hərbi qulluqçu kimi fevral ayının 2-sində şəhid olmuşdu. Demək olar ki, 29 ildən sonra ilk dəfədir atamın məzarını ziyarətə gedəcək. Bilirik ki, müharibə səbəbi ilə yəni ermənilər ola bilər ki, onun yəni məzarını bilmirik. Yəni hansı vəziyyətdə olduğu barədə heç bir şey deyə bilmirik. Sadəcə bunu getdiyimiz zaman göstərəcək ki, onun məzarı nə yerdədir. Yəni 29 ildən sonra bu hissi bizə yaşatdığına görə Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev cənablarına çox sağ ol deyirik. Çox təşəkkür edirik ki, yəni bunu bizə yaşatdı. İnşallah. Niyyətimiz hara, mənzilimiz ora. Dayandığımız bu yerlər Mincivan qəsəbəsinin ərazisidir. Ermənilər Azərbaycan torpaqlarını işğal altında saxladığı müddətdə hər bir yerləri, kəndləri, şəhərləri, su hövzələrini, əkin sahələrini və məzarlıqları minalayıb. Bu səbəbdən də bizim təhlükəsizliyimizi təmin etmək üçün anam-an əməkdaşları getdiyimiz yollara, cığırlara baxış keçirir. Ermənilər Azərbaycan torpaqlarını işğalda saxladığı müddətdə tərsə fərdi, dövlət təsərrüfatlarını talan edib viran qoymayıb. Oğurluqdan mayalanan, qarətdən talandan qidalanan ermənilər məzarlıqları da talan edib. Qiymətli mərmər daşlarını söküb daşıyıb, sadə məzar daşlarını isə sındırıb dağıdıb. Bu məzarlardan biri də şəhid Nadir İsmailovun məzarıdır ki, övladı gəlib atasının məzarını bərpa edir. Şükür ki, ən azı bilirəm ki, ruhu bizimləndir, o heç. Amma ən azı bildim ki, məzarı hardadır. Yəni, mən bir övlad olaraq borcumu yerinə yetirdim. Yəni, buna görə də Azərbaycan Respublikasının yedirəm prezidentinə çox sağ ol, çox təşəkkür edir ki, mənə bu şəraiti yaratdılar. Yəni, atamın az da olsa ruhunu dincəldə bildim. Yəni, burada görürsünüz, bütün məzarlıqda demək ki, xarabalıqdır. Ən azı mən bildim ki, mənim atamın məzarı hardadır. Yəni, ziyarət yerimdə. Əsgərlərimizə, zabitlərimizə, Ali Başkomandanımıza borçluyuz ki, biz bir yana gəldik, bu sevinci biz yaşadıq, həm kədərli, həm sevincli. Sevincli odur ki, 30 ildən sonra gəldik öz torpaqlarımıza, kədər də odur ki, gəldik, yəni bu məzarlıqları pis gündə gördük, adam ürəyi ağrıyır, mən oradan çıxanda 11 yaşım olub. Yəni, haradasa 42 yaşında gəldim, yəni bu günü qismət elədi Allah təala, yəni şükürlər olsun ki, gəldik, yəni bu qəbirləri ziyarət elədik. İkinci Qarabağ müharibəsi şəhidləri. Amma bugünkü gün bura gəlməyimiz üçün bizim ikinci Qarabağ müharibəsi şəhidlərinə borcu yox. Yəni Allah onlara da rəhmət eləsin, ailələrinə səbir versin. Düzdür, müəyyən zaman keçir. Amma onların yerini heç nə doldurmur. Yəni bugünkü gün bu bayraq üçün onlar şəhid olublar. Yəni biz də çalışmalıyıq bir vətəndaş olaraq o bayraq üçün yəni hər bir şey eləməliyik. Ən azı bunların ruhu üçün.